22 illik fasiləsiz həbsdən sonra azadlığa çıxan Nadir Səlifovun daimi yaşayış üçün Türkiyəni seçməsinin maraqlı detalları üzə çıxıb. Kriminal aləmlə az çox yaxınlığı olanlar bu aləmdə baş verənlərdən xəbərdar olanlar bilirlər ki, Türkiyə dövləti avtoritetlərə son dərəcə dözümlüdür. Kriminal dünya üzvlərinə qarşı Türkiyə dövlətinin işinə qarışmayınca hər hansı bir hərəkətə keçilmir. Odur ki, Türkiyə bütün dünyanın kriminal dairələrinin təqib olunan siyasilərin rahat yerləşmə məkanına çevrilir, üzür, ara sıra rahatlıq pozulur. Qan su yerinə axır və sonradan heç nə olmamış kimi yenə də həyat öz axarına qayıdır. Çeçen nəsilli siyasilərin Rusiya xüsusi xidmət orqanları tərəfindən ovlanması haqda dünya mətbuatı illər əvvəl yazırdı. Yəni Türkiyə gündəmi üçün belə olaylar yad deyil. Sonuncu dəfə Türkiyədə Beşiktaşın mərkəzində ciddi qoruma altında olan azərbaycanlı qanuni oğru Rövşən Canıyev öldürüldü. İllər əvvəldən Türkiyədə mənzillənən Rövşən Canıyevin öldürülməsi kriminal dünyanı əməlli yerindən oynatmışdı. Türkiyədə buna qədər də belə qətillər, döyülmələr, təqiblər olmuşdu. Sonra da davam edildi. Elə Rövşən Canıyevin qətlindən bir neçə ay sonra onun yaxın adamı qanuni oğru Rafiq Eyvazovun Türkiyədə döyülməsi də bunu sübut edir. 2013-cü ildə Rafiq Eyvazov Bakıda silahla tutulmuşdu. O zaman yayılan xəbərlərdə deyilirdi ki, Rafiq Eyvazovu taclandırıb içəri göndərmək planı Lotuquliyə problem yaratmaq üçün hazırlanıb. Lakin bu plan baş tutmadı. Onu Türkiyədə tapıb döyməklə cəzalandırmaqla məsələni bitirdilər. Lotuquli'nin qardaşı qanuni oğru Namiq Səlifov da bir neçə ildir Türkiyədə yaşayır. Kriminal dünyanın cənnət məkanı, Birləşmiş Ərəb Əmirlikləri hesab edilir. Bir zamanlar Rövşən Canıyev də Dubayda mənzilləndiyi deyilirdi. Sonradan o, Türkiyəyə köçdü və qoruma altında olması onu güllə baran edilərək öldürülməkdən sığortalamadı. Maraqlı məlumatlardan biri də budur ki, Birləşmiş Ərəb Əmirliklərində bu günə qədər kriminal aləm üzvlərindən kimsə öldürülməyib. Lotuquli, hazırda İstanbulda təbrikləri qəbul edir. Rusiya mətbuatı yazır ki, onun azadlığa çıxması yaxın zamanda kriminal dünyada böyük dəyişikliklərə gətirib çıxara bilər. Oğru aləminin yuxarı təbəqəsində təmsil olunan, ancaq iki nəfərə indiyə qədər bu qədər ümidlə baxılıb. Bunlar Zaxari Kalaşov və Yapon Kiçik olub. Lotuqulinin hər ikisindən üstün cəhəti var, 45 yaşındadır. Üstəlik, Rövşən Canıyevin qətlindən sonra onun olan bütün sərvəti Zaxari Kalaşovun və Zvan Veladzenin bütün etirazına baxmayaraq Lotuqulinin ixtiyarına verilib. Etiraz edən isə ancaq Rövşən Canıyevin yaxın qohumu Zau Rəhmədov olub. O indi də Quli ilə müharibə vəziyyətindədir. Quli azadlığa çıxdıqdan dərhal sonra Peterburqda onun dostu Elşən Məmmədovun ehtimal edilən qatilləri saxlanılıb. Saxlananlardan biri də Zaurun doğma qardaşı Emin idi. Beləliklə, Zaur Lotuquli ilə mübarizə meydanında təklənmiş durumdadır. Xatırladaq ki, Lotuquli 2000-ci ildə Raul Bəşirəli Aslanov tərəfindən taclandırılıb. O cəzasını Pentensiar Xidmətin 8 saylı cəza çəkmə müəssisəsində çəkib. Gürcüstanda doğulan Nadir Səlifov Sovet vətəndaşı pasportu ilə 1995-ci ildə həbsxanaya düşüb. Sonra Səlifovun cəza müddəti artırılıb. O üst-üstə 27 il müddətinə azadlıqdan məhrum edilib. 2005-ci ilin yanvarında Nadir Səlifovun kiçik qardaşı Müşfiq Səlifov və onunla birlikdə idmançı Fariz Məmmədov həbs edilib. Müşfiq Səlifov 9 il müddətinə azadlıqdan məhrum edilib. Kriminal dünyası buna dərhal reaksiya verib. Hüquq mühafizə orqanlarının rəhbərlərinə Müşfiq Səlifov və Məmmədovun təcili azadlığa buraxılması tələbi ilə ultimatum göndərilib. Əks təqdirdə kriminalitet bütün həbsxana və koloniyalarda qiyam qaldırmaqla hədələyib ki, bu da özünü çox gözlətməyib. 15 fevral 2005-ci ildə 200-ünə dək məhbus 11 saylı ciddi rejimli islah əmək koloniyasında qiyam qaldırıb. 3 mərtəbəli kazarmanın damına qalxaraq qan içən adlandırdıqları koloniya rəisi Oktay Həsənovun istefasını tələb ediblər. Növbəti gecə aksiyalar 13-cü koloniyada başlayıb. Bu dalğanı yaradan məhz Nadir Səlifov idi. Müşfiq Səlifov 7 il həbsdə oturandan sonra 2012-ci ildə azadlığa çıxıb. Hazırda Müşfiq Səlifov Türkiyədə yaşayır və Avropa İnsan Haqları Məhkəməsinə müraciət edərək bəraət almaq istəyir. Lotuquli indiyə qədər 22 il dəmir barmaqlıqlar arasında olub ki, onun da 10 ilini Qobustan qapalı tipli həbsxanasında keçirib. O daha 5 ildə həbsxanada qalmalı idi. Nadir Səlifovun işinə baxılıb və qanuni oğru vaxtından əvvəl azadlığa buraxılıb.